Müasir dövrün tanınmış rəssamlarından olan, hətta canlı əfsaniyə çevrilən Yaoi Kusama'nın sərgisi yenidən sənətsevərlərə təqdim edilib. Yaponiyalı avantqard sənətçinin uzun müddətdir gözlənilən və 2 ildir pandemiyaya görə təxirə salınan hüdudsuzluğa addımla ekspozisiyasında onun məşhur installasiyaları nümayiş olunur. Kusama yaradıcılığına maraq göstərənlər Washingtona üst tutaraq sonsuz güzgülər otağını, xallı balqabaqlar bağını, rəngarəng işıqlar quraşdırılan salonu gəzə bilərlər. Hoşerin muzeyində ziyarətçilərin əlvan dairələrlə bəzəyə biləcəyi bəyaz otaq da açıqdır. Yaoi Kusama'nın işleri konseptual incəsənətə əsaslanır. Yaradıcılığında feminizm, minimalizm, sürrealizmlə yanaşı pop art, abstrakt ekspresiyonizm kimi üslublar da özünü göstərir. Hüdudsuzluğa addımla sərgisində installasiyalarla bərabər sənətçinin rəsm əsərləri müxtəlif heykəltaraşlıq nümunələrdə nümayiş olunur. Sərgi noyabrın 27-sinə kimi açıq olacaq. Xavər Zayrova, Mədəniyyət Xəbərləri.